Deməli, belə bir sual var. Saat 12-13-ni göstərir, deyir. Saatin dəqiqə əqrəbi ilə saat əqrəbi arasındakı bucağı tapın, deyir. Bunu düstursu necə yazmaq olar? Yəni 11-də çıx 60-sı böl 2 bu düsturdur. Düstursu necə yazmaq olar? Fərz edək ki, saat 12:00-dır. Onda saatin öz əqrəbi ilə dəqiqə arasındakı bucaq olacaq 0 dərəcə. İndi bizdən hal-hazırda bu bucağı soruşur. Yəni bu alfa bucağı nəyə bərabərdir? Saat elə bil ki, 1 saat, 1 saat, yəni 60 dəqiqə deməkdir. 60 dəqiqə ərzində, 60 dəqiqə ərzində, 60 dəqiqə ərzində. Saatin öz əqrəbi, 360 dərəcə dönür. 360 dərəcə. Onda burada 12 dəqiqə hərəkət edib, buradan bura 12 dəqiqə. 12 dəqiqə ərzində də, 12 dəqiqə ərzində də hərəkət edəcək x dərəcə. İndi bunu tapaq. Bura nə alınır? X bərabərdir. X bərabərdir. Çarpaz vursaq. Yəni 360, 360 vur 12, 360 vur 12 böl 60. X bərabərdir 72 dərəcə. Deməli saatin əqrəbi, yəni 12 dəqiqədə buradan 72 dərəcə hərəkət edib. İndi saatin öz əqrəbi. Saatin öz əqrəbi 1 saat ərzində, 1 saat ərzində 30 dərəcə gedir. 30 dərəcə. Yəni bunların hər biri 30 dərəcə deməkdir. Əgər 1 saat 60 dəqiqədir. 60 dəqiqədə, 60 dəqiqədə 30 dərəcə gedirsə, 30 dərəcə gedirsə mən tapmalıyam ki 1 dəqiqədə nə qədər gedir? 1 dəqiqədə də x x. Onda çarpaz vursam bu şəkil 1 dəqiqə deyirəm 12 dəqiqə. 12 dəqiqədə də x. Çarpaz vursam bu şəkildə x vur 60 bərabərdir 12 vur 30. 30 ile 60 gedir yıxsar. X bərabər 6 dərəcə. Deməli, saatin öz əqrəbi cəmi 6 dərəcə hərəkət edib. 6 dərəcə. Yəni 12 dəqiqəyə hərəsə 6 dərəcə hərəkət edib. Onda saatin öz əqrəbi ilə dəyərsən ki bucaq alfa bərabərdir. 72-dən çıxırıq 6 dərəcəni. Yəni olacaq 66 dərəcə. Yəni cavabımız 66 dərəcə. Yəni düstursuz da bu qaydadan yazmaq olar.